Salam hörmətli izləyicilər, sizlərə yeni satışa çıxmış bir otaqlı mənzili çəkib təqdim edirəm. Mənzil Xırdalan şəhərində yerləşir. Xırdalanda köhnə bazarın yanında. Bir otaqlı mənzildir. Bura mənzilin giriş qapısıdır. Mənzil 9 mərtəbəli. Binanın 4-cü mərtəbəsində yerləşir. Leninqrad proyektli mənzildir. Bura mənzil sanitar qovşağıdır. Burada mənzilin mətbəxi yerləşir. Kombi sistemi təchiz olunub. Yaşayışlı mənzildir. Xırdalanın mərkəzində yerləşir, köhnə bazarın yanında. Bura mənzilin otağıdır. Bura mənzilin balkonu bağlanıb, gardrob otağı kimi istifadə olunur. Mənzilin ümumilikdə 2 balkonu olub. Bu isə də balkon açılıb, evə qatılıb. Əşyalardan bəziləri mənzildə qalacaq. Mənzilin qiyməti 46 min manatdır. Kupçalı mənzildir, Leninqrad proyektli. Köhnə binada yerləşir. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəz, aşağıdakı qeyd olunan nömrəyə əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.